Bakıda təcili yardım maşını aşıb. Hadisə nəticəsində bir nəfər xəsarət alıb. Bakı şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Araz Əsgərlı bildirib ki, hadisə Səbayil rayonu Rəşid Behbudov küçəsində qeydə alınıb. Hərəkətdə olan təcili tibbi yardım avtomobilinin naşması nəticəsində sürücü baş nahiyəsindən xəsarət alıb. Hadisə yerinə Dövlət Yol Polisi İdarəsi və rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Qrum rəsmisi qeyd edib ki, hadisə zamanı sürücü avtomobildə tək olub.